Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti Şıvalan qəsəbəsindəki saxlanlıq imkanları məhdud uşaqlar üçün 2 nömrəli xüsusi internat məktəbində yanğın təhlükəsizliyinə dair təlim keçirib. Məktəblilərə fövqəladə hallarla bağlı davranış qaydaları barədə ətraflı məlumat verilib. Şüvəlan qəsəbəsindəki sağlamlıq imkanları məhdud uşaqlar üçün 2 nömrəli xüsusi internat məktəbində şərti yanğın üçün həyəcan siqnalı verildi. Məktəbə Fövqəladə Hallar Nazirliyinin müvafiq canlı qüvvə və texnikası cəlb edildi. Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən və təcili tibbi yardım briqadaları nəzərdə tutulmuş müddətdə hadisə yerinə çatdı. Plana uyğun olaraq şagird və müəllimlərin təhlükəsiz yerə təxliyəsi həyata keçirildi. Sinif otaqlarında qalmış məktəblilər xilas edildi. Şərti xəsarət almış məktəblilərə ilkin tibbi yardım göstərildi. Məktəbimizin şagirdləri eşitmə məhdudiyyəti olduğu üçün məktəbimiz 2 şöbəlidir. Birinci şöbədə zəif eşidən şagirdlər təhsil alır. İkinci şöbədə isə ağır eşidən şagirdlər. Bütün şagirdlər üçün belə təlimlər keçirməsi mən çox vacib məsələ bilirəm. Və belə uşaqlar üçün, sağlamlıq imkanları məhdud uşaqlar üçün tam bir belə vacib bir deməli bir məsələdir. Təlimin keçirilməsində əsas məqsəd məktəbin müəllim və şagird kollektivinə yanğın təhlükəsizliyi qaydalarını aşılanması, o cümlədən yanğın zamanı təxliyə prosesini nümayiş etdirməkdən ibarət olmuşdur. Qeyd edim ki, təlim 2 hissədən ibarət olmuşdur. Təlimin birinci hissəsində, nəzəri hissədə məktəbin müəllim və şagird kollektivinə yanğın zamanı təhlükəsizlik qaydaları, o cümlədən yanğın zamanı təxliyə prosesi haqqında maarifləndirici məlumatlar verilmişdir. Daha sonra isə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən şərti yanğın zamanı təxliyə prosesi həyata keçirilmişdir. Sonda təlim uğurla başa çatdı və qarşıya qoyulmuş məqsədlərə nail olundu.